sizi dünya müsəlmanlarının mənəvi birlik və həmrəlik rəmzi olan Müqəddəs Qurban Bayramı münasibəti ilə ürəkdən təbrik edir. Firavan həyat və bol ruzu bərəkət arzu edirəm. Etdiyiniz duaların, kəsdiyiniz qurbanların Tanrı dərgahında qəbul olunması arzusu ilə sizə səmimi təbriklərimi yetirirəm. Qoy bu nurlu bayram ailələrinizə xoşbəxtlik, süfrələrinizə xeyir bərəkət gətirsin. Qurban bayramınız mübarək.